Ali futbol qrupunun prezidenti Michel Platini Qızıl Top mükafatı haqqında fikirlərini bildirib. FIFA rəhbəri bu mükafatda 3 real namizəd futbolçunun olduğunu bildirib. Onun sözlərinə görə Lionel Messi, Cristiano Ronaldo və Franck Ribery bu mükafatın əsas favoritlərindəndir. İlk ikisi çox yaxşıdır. Ribery isə ötən mövsüm bütün kubokları qazandı. Bu ilki Qızıl Top tarixin ən çətin seçimi olacaq deyə Platini bildirib. Mükafat üçün səs vermənin vaxtının uzadılmasına münasibət bildirən Platini bu addımın Ronaldo üçün atıla biləcəyini vurğuluyor. FIFA nun bəyanatına görə, Portuqalın Dünya Çempionatına getmək üçün İsveçlə oynadığı və Kristiyano nun 3 gol vurduğu zaman reallaşdı, deyə FIFA prezidenti əlavə edib.